Hazırsınız uşaqlar? Alim, Alim biraz dartda olun, Alim. Tut az gətirib, nəsə bu ilə? Deməli dostlarımla tut çırptıq. İndi tut yeyə-yeyə öz bağıma keçəcəm. Keçən il müğənnilərin bağına gedirdik, məşhurların bağına gedirdik. Artıq bu ildən qərar verdim ki, öz bağıma məşhurları çağırım. Nə qədər onun bağına getmək olar, indi də olar mənim bağıma gəlsinlər. Bu ildə çox maraqlı olacaq, zövqlü olacaq, dadlı bir layihə olacaq. Beləliklə, bağ mövsümü ATV-də başladı. Tut ağacı boyunda tut yemədin doyunca, yarı xəlvətdə gördüm, danışmadım doyunca. Neçə vaxtı kitab oxumuram, görək. Oy, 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 yıxılmışdı mı? Öyrəşə bilmirəm də buna. Görək, Vaqif kişi nə yazıb? Qoymazlar da bir ağız kitab oxuyaq. Gəl! Gəl, gəl! Qədəş, xoş gəlmişsən. Sağ ol, çox sağ ol. Sən də xoş gəlmişsən. Bağlar tərəfə. Hə, də yaydır da. Necədir bağda, həyat yaxşıdır? Yaxşıdır, bugün yerləşmişəm. Uşaqlarla, məhlədəki uşaqları çağırdım, tusta çıbdıq. İndi uzanmışdım, kitab oxuyam, radioda qəşək mahnı səslənirdi, sən çağırdın. Qədəş, radio dedim, radiomun bateriyası qutarıb, mən bateriyaya bir dənə təşkil elədə, sən dəmiş ol. Dünən, elə mən təzə köçəndə radionu yoxladım ki, işləyirmi, baxdım ki, mənim də radiomun enerji daşı, yəni bateriyakası qutarıb, cibimdə də bateriyaka gəzdirəm. Olsa səndə olacaq, çox sağ ol, həmişə bağda. Gəl də, ərrən gəl. İnşallah. Görüşərik. Zalim oğlu bateriyak aldı özüvə. Valla, bağınki quyu suyundan hazırlanan samavar çayıdır. Ocağımı yavaş-yavaş qalamışam. Kömrü də orada görürsünüz, qonaqlarıma samavar çayı verəcəm. Özü kəkli otunla. Kebab da eləyəcəm onlar üçün. Keçən il onlar mənim əziyyətimi çəkirdi, bu ildə mən onların əziyyətini çəkim də. Valla. Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Qonaqlar hamısı gəldi. Bəh, bizim dağlardan gəlib bu kək otu, Bakı bağlarına. Yuxarı başa tez keçin, oturun yeyin için. Yuxarı başa tez keçin, oturun yeyin için. İlk qonağım gəlir, qapını döyür, qapının səsini eşidirəm. İlk gələn Respublikanın xalq artisti. Respublikanın xalq artisti Rafael Dadaşov bugün bizimlədir. Sənin suyumuz var içməyə? Quyu suyumuz var özdə. Bağa gəldin, quyu suyu. Mütləq. Baxma, onun şorluğuna da quyu suyu. Xeyirdir. Bakı, nə danışırsan, başqa şey olamaz. Belə böyük bir şey bağlarda. Əyləşin, sizə quyu suyu gətirin. Çoxdandır bağda quyu suyu içmirik. Bax, quyumuz da budur. Gələn veriliş bunun için də sizə göstərəcəm. Biraz intizarda qalın. Açığı deyim ki, əvvəl Bakı bağları belə izdihamlı döyüldü. İndi isə baba bu buz kimi quyu suyunu Rafael müəllim aparır. Gəl çıx. Siz da öz özümə danışın. Mən de dəqiq deyəcəm sənə ki, bu oradan quyu suyudur, Bakı suyudur. Baxın, qiymət verin. Samovara da bundan tökmüşəm. Neyinirsiniz yayda? İstirahət filan fikirləşirsiniz yoxsa? Biz həmişə Zagulba tərəfdə yığılırıq, buzovna Zagulba tərəfdə. Orada bağınız var yoxsa necə? Mənim bağım deyil, amma bizimkilərin bağıdır. Yəni Dadaşovların, hamı yığılır orada. Sezon qutarır, yəni sentyabrın demək olar axırına kimi. Rafael, mən Naxçıvanda anadan olmuşsunuz. Mən Naxçıvanda bəli böyümüşəm, 19 yaşına kimi. 19 yaşına qədər orada yaşamışsınız. Məhliyeviniz adınız var orada? Məhliyevi yoxdur, yox. Hə, indi mənim qardaşım oradadır, ana bir. Yəni, Ulu Öndər demişkən,
anama bir dəfə rəhmətli görüş vaxtı dedi ki, Sofa, bu Rafael sənin oğludur. Anam deyir, hə, mənim oğludur. Deyən görürüm, bu Məlikül oğludur axı. Bu necə oldu sənin oğlun oldu? Məlik ərin olub səni. Anam deyir, hə, cavan oğlan. Nə vaxt olub sənin ərin oğlan? Niyə mənim xəbərim yox? Səsküy götürüb oraları, görüm növbəti qonaqlar gəlir, onları qarşılayım. Buyurun, buyurun, buyurun. Oo, xoş gəlmişsiniz, xoş gəlmişsiniz Könül. Muğam ifaçımız da buradadır, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Könül, xoş gəlmişsən, nə var, nə yox? Sağlıq, şükür. Ay, nə gözəl insanları mən görürəm. Orada uzaqdan yox, yaxından. Birbaşa çəkilişdən başlayırsınız belə. Birbaşa, bizdə burada hər şey təbiidir. Çünki bura bağ mövsümüdür. Çünki bağda saxta, yalancı, nə bilim, olmaz da, elə şeylər olmaz. Gəli hər şey səmimi olaq, düzdür mü? Salam mələkim. Necə sürəf armən? Xoş gəlmiş. Xoş gəlmiş. Xoş gəlmiş. Sizin tərəkçişkələrinizdən biridir, müğam ifaçısıdır. Könül, ev işlərinin ağrı necədir? Belə normal. Bağım var? Bağım həm var, həm yoxdur. Həm yox, var, həm yox. Elə şey olur, həm yarın var. Yarın çıxdı da hələ. Harada tikdirirsən? Qorma, peş kimi. Buralara yaxındır, Bilgə tərəfdən. Bilgətdən üzü. Nə qədər poxaşdım sən indi yenə kim ora? Valla, nə bilmiyordum. O... Gedib əllimi? Yox hələ. Çox gedər. Düz deyir, Ramil düz deyir, çox gedər. Yox, bağı mən çox sevirəm. İnanın, mən o bağımı tikib əmələ gətirsəm, orada yaşayacaq. Oğuz var içində. Hələ oralara çatmamışıq. Hələ oralara çatmamışıq. Hə, hələ Könülün bağ işləri qabaqdadır. İnşallah gələn növbəti illərdə, növbəti verişlərdə Könülün bağını göstərəcəyik. İndi gəl stolumuzu düzəldək. Oxumağın kimi var ya qabiliyyətin? Elə deyirlər, nə? Mən heç vaxt özümü tərifləməyi sevmirəm. Bura bağ mövsümüdür. Burada olan nə olsun ki qonaqdılar? Elə mənlə bərabər işləməlidirlər, çalışmalıdırlar, kömək eləməlidirlər ki, bağda həm istirahət eləyək, həm veriliş çəkək. Getdik. İşlədirlər qonaqları. Qonaqları işlədirlər, hə? Rafael, mən muğamı xoşlayırsınız? Hə? Muğamı xoşlayırsınız? Əlbəttə, onu xoşlan oğula. Nə danışırsınız? Ümumiyyətlə, yerli müğənnilərdən kimi dinlirsiniz, Rafael müəllim? Kim yaxşı oxuyur? Kim yaxşı oxuyur? Ad çəkməyək, musiqi sluhu olan, yüksək səviyyədə musiqi sluhun falş eləməyən. Artıq o, mən deyərdim ki, gözəl oxuyandır və onu dinləmək olar. İstəyirsən səsi belə olsun, istəyirsən belə olsun. Şirin oxumaq başqa şeydir. Bir dənə yeganə sizə tövsiyəm odur ki, əgər birdən parlasas ulduz kimi xəstəliyə tutulmayın. Valla, mən böyüklərimizdən elə görüb öyrənməmişəm. Xəstəliyə tutulmayın, o pis şeydir. Bəli. Rafael, mən deyirəm, yoxlayaq görək, Könül şirin oxuyur, yoxsa bugün az oxuyur. Təbii, bəbə, nəyə gəlir, oxumamdır. Yoxlayaq Könül, sən ifanı hazırla. Mən də Rafael müəllimdən soruşalım, görüm, ulduz xəstəliyinə tutulan sənətçilər varmı? İstər aktyor olsun, istər, nə bilim, rejissor olsun, istər müğənni olsun, varmı? Var. Niyə yoxdur? Var, əlbəttə var. Gəlin, belə eləyək də, əgər nümunə kimi olsun, nümunə kimi. Bəli. Rafael dədəşi heç vaxt ulduz xəstəliyinə tutulmayıb. Heç vaxt. Halbuki mənim tam səlahiyyətim var ki, tutulur. Bəli. Bir yaxdan deyirsiniz ki... Alen Delon. Yerli Alen Delonumuz. Yox, bunu deyiblər mənə. Mən götürməmişəm. Rafael, mən eşqini sizə etiraf eləyən xanımlar çox olub, 100% çox olub. Mürəbbə olub, heç ay. Çox olubmu xanımlar? Çox olub. Samavar indi gətirəcəm sizə. Kimlər olub, soruş... Yox, kimlər... Amma çox olub, yəni xanımların izdihamla qarşılanmağı, avtoqraflar, şəkil çəkdirmək istəyənlər, gənc qızlar, orta yaşlı xanımlar, kim olur olsun, yəni çox olub, eləmi? Çox olub, hətta elə olub ki, qaçırtmışam özümə. Özünüzü qaçırtmışsınız, necə olub, onun hekayəsini eşitmək istərdim. Məsələ burasındadır ki, bunu bilənlər bilir də, teatrın qapısına məni sevənlər o vaxtlar çox yığılardı, teatrın xidməti qapısına. Bəli. Məcbur olmuşam, mərkəzi qapıdan çıxmışam, mərkəzi. Ki o insan izdihamına düşməyəsiniz. Mən hə, istəməmişəm, bilirsiniz, qram telləri. Rafael müəllim, o illər üçün, hansı ki o qadın izdihamı sizi teatrın çıxışında gözləyirdi, xanımlar sizi çox sevdi, o illər üçün darıxırsınız?
Mən səhnə üçün darıxıram. Mən o illər üçün darıxmıram. Çünki aktyorun üçün səhnədir. Onun o meydanıdır. Mən ora üçün darıxıram. Zaman gələcək, səhnə bizim üçün darıxacaq. Vay, indi o zamandır. Səhnə bugün səhnə sizin üçün darıxır. Amma qaldı ki, sırf darıxmaq, mən anam üçün darıxıram, atam üçün darıxıram. Çünki mən heç vaxt onları tapmayacaq, bir də onlar olmayacaq. Anamın əli üçün darıxıram, başıma sığal çəkir. Duası üçün darıxıram. Nə deyim? Yəni, hər dəfə bu barədə danışanda kövrəlirəm. Yəni, darıxmaq. Eşidirsiniz. Könül hazırlaşır, çünki birazdan rafla... Muğam başqa şeydir. Şəhəm də şirin gəldi. Muğam başqa şeydir, muğam. Qanımıza hopub, o dəqiqə qeynir. Milli kimliyimiz deyil, muğam. Siz birinci sənətkarımızsınız bugün bu bağa gələn. Digər sənətkarlarımız da var. İstirəm onları qarşılayım. Söhbətimiz tam olsun. Gəliblər. Qonaqlarımızı qarşılayırıq. ATV-də isə reklamlardır. Reklamlardan sonra bağ mövsümündə daha nələr olacaq? Biləcəksiniz, mütləq izləyin. Reklamlar bitdi, baxdıqca baxılan kanalın baxılan verilişi bağ mövsümü davam eləyir. Qeyd elədiyim kimi, növbəti sənətkar qonaqlarım buradadır. Bağımıza gəliblər ki, əhvalımız daha da yaxşı olsun. Ay Allah, nə gecəydi bunlar? Allah saxlasın. Salam mələküm, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Arşməm, necəsiz? Yaxşısınız? Babatam, biraz babatam. Hə, belə. Oyna, gözəl qonaqlar. Rafael Dadaşov da buradadır, Respublikanın xalq artisti. Elə ürəyimi işləyən adamlar buradadır. Çox gözəl, çox əla. Çox gözəl məkandı, xeyirli olsun. Allah həməşə xeyirə gələsin, yaxşı günlərə gələ, xeyirə gələ, toya gələk. Bu verilişin, bu ilə olan ilk buraxılışının xeyir duasını Respublikanın xalq artisti Canlı Karfi Arif Babayev verirsə, deməli, hər şey əhəl olacaq. Ürəkdən xeyir dua verirəm, xeyir dualı olsun. İnanıram ki, heç olmasa sənin bu verilişində cəmiyyətə, xalqa, millətə, gələcək nəsilə yararlı söhbətlər, musiqilər, gözəlliklər olacaq. Mən buna inanıram. Arif müəllim, könül deyir ki, Arif müəllim olan yerdə mən nətər oxuyum? Yox, elə şey yoxdur, Rafael müəllim, nə deyir? Yəni, onda gələk, mən aktyor kimi sənətkar oturubsa oynamayım rolu da. Vallahi, heç narahat olma. Sənət, xalqa... Bütün millətə məxsusdur. Həyəcanın getdi. Arif müəllim, üzr istəyirəm, icazəniz. Buyurun. Buyur, könül, ifanı elə, mən də samovar gətirim, içək. Arif müəllim bayaqdan deyir ki, samovar çay içmək istəyirəm. Qədər də bağda oldu, samovar çay içmədən olmadı ki, onu. Hanım da
Səhər bağa girdim, səhər bağa girdim. Nə bağ bildi, nə də bağ bağ. Tarda bizim dəyərli sənətkarımız Mövləd Müslümovun evladı Rüstəm Müslümov, kamançada Elnur Salahov, klaviş alətində Kamran Nəsirov və nağara alətində isə bizim Siyavuş qardaşımızdır. Təşəkkür edirəm hər birinə, yəni qüsurlarımız da olursa üzrlü sayın. Nəvələri danışdırsan cavab verərlərmi? Mən mikrofonu. Adın nədir sənin? Adım. Kərim. Neçə yaşın var sənin? Onu deyə bilmirəm. 4 yaşım var. Demə 4 yaşım var. Mən kiməm? Böyük mama. Nasıl baxam, əsəbləşdirmirlər ki sizi? A, mən onları görürəm ki, bir əsəbləşdirsin. Mən darıxanda tez bir dənə zəng edirəm ki, təcili sürətlə gətirin bir özümə gəlim. Tez-tez arxırsınız? Öpürəm, oynayıram, bir balaca. Sonra deyirəm, davay, təsvidən. Ari müəllim, mən həmişə demişəm ki, sual ver, deyir ki, nəvə baladan şirindir. Mən bunun axtarıb kökünə getmişəm ki, niyə bu sözü deyirlər? Aha, nə tapmışsınız, Rəfay? Mən tapmışam ki, aha, bizim balalarımız düşür bizim gənclik vaxtımıza. Şux vaxtımıza, bəli, gümrah vaxtımıza. Bəli. Amma o balacılar bizim hansı vaxtımıza çatır, Ari müəllim? Artıq ahıl vaxtımıza. Balamıza vermədiyimizi başlayırıq onlara verməyə. Vallahi mən ayrı şey bilmirəm, bilirəm ki, ürəyimizin bir parçasıdır. Bəli, Allah saxlasın. Orada Nasibər xanım, mən də darıxıram. Bir gün görməyəndə gətirdirəm, ondan sonra lazım gələndə deyirəm, sizə pul verəcəm, gəlirlər. O mütləqdir, o mütləqdir. Yəni, açıqsız yoxsa? Yox, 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 yaxşıdır. Nə ürəklənirsir, onu eləyirəm, amma həddində. Puldan söz düşmüşkən Nasibəri xanım, Arif müəllim bayaq deyir ki, Nasibəri xanımın atası yaxşı kişi olub. Allah rəhmət eləsin, yaxşı pul verən əli var idi. Aşıq idi, o deyil ki, yaxşı aşıqlardan deyil, elə belə yox. Allah rəhmət eləsin. Allah haqqı görürdü yanından gələndə, deyir ki, ona bax gəldi. Aşıq rəhmət gəldi, sən öl yaman pul verəndə Allahın canını sağaləsin. Məşə çox insan, çox əli açıq, mərd bir kişi idi.
İfa istəyirəm eləyəsiz, bilmirəm canlı necə mümkün olar mı? Bir zümzümə mən sənə deyim ki, əməliyyatdan təzə çıxmışam. Çox ağır bir əməliyyat. Hələ özümə belə gəlməmişəm. Mamba indi bax şükür eləyirəm baba. Zümzümə də olmaz. Zaten bizə parça. Uzun zamandır Arif müəllim canlı ifa eləmirdi, amma bizim xahişimizi nəzərə aldı, bizim xahişimizi yerə salmadı, çox sağ olsun. Bağ mövsümündə Arif baba evdən, canlı karifeyimizdən ifa olacaq. Biz zümzümə deyə, ifa deməyə zümzüm olacaq. Buyurun Arif müəllim. Mənim özü də qiymətdir bizim üçün. Bilirsən nə deməkdir Murad? Valla, çox sağ ol. Qiymətləndirməlisən. Bir aləmdə üç ağlayan görmüşəm, biri mənəm, biri sənsən, biri kim? Qartal olsam qanadımı salardım, qartal olsam qanadımı salardım. Çinar olsam böyrüsdə qalardım. Bir dağ olsam yanıb külə dönərdim. İnsan idim, yavaş yavaş erdim. Aman. Yaxın olan yar, gözdən uzaq, qəlbə yaxın olan yar. Bu dünyada üç dinəsi dağlı var, biri mənəm, biri sənsən, biri kim? Bir qalsam yanıb külə dönərdim. Güneş olsam bir nefes sönerdim. İnsan idim, yavaş yavaş erdim. Hə, Rauf, bayaq atan da gəlmişdi, bunlar nədir? Səhərə qonaqlara çiçək yatmışdı. Atan göndərir? Hə, sağ olsun. Səhər-səhər Ağabalıya enerji daşı vermişdi. Yəqin onun əvəzinə çiçək göndərir. Sağ olsun. Nasbər xanım, bu güllər sizin. Nə yaxşı sənin qonşuların var. Sizin. Ay qız gəzmə aralı, könlüm sensiz yaralı.
Təşəkkür edirəm Nəsbəri xanım, təşəkkür edirəm Rafael müəllim, çox sağ olun. Şeir, mahnı, seyqə, əlaydı. Arif Babayev də qeyd elədi ki, bu mahnını hələ Nəsbəri xanım kimi oxuyan olmayıb. Reklamlardır, reklamlardan sonra daha maraqlı etiraflar olacaq, gözünüz bizdə qalsın. Reklamlar bitdi, baxdıqca baxılan ATV-də çox baxılan və çox sevdiyiniz
sənətkarlarla birlikdə bağ mövsümü davam eləyir. Bayaq Rafael bəy şeir dedi. O şeirin müəllifi Rafael müəllimin özüymüş. Bu haqda danışacağıq. Amma Muğam müsabiqəsinin iştirakçısı və Azərbaycan Dövlət Televiziyasının solisti Könül Məmmədlinin ifası gəlir indi. Və biz Nasbəri xanımla gedəcəyik manqal başına. Orada nələr olacaq biləcəksiniz. Çoxdur bəlası Nasbər xanım, bu yaxşı kebab bişirmək adəti hardandır sizdə? Hardan bilirsən? Mən bu verilişə sizi qonaq dəvət etməmişdən əvvəl hər şeyə maraqlanmışam. Ümumiyyətlə, mən düşünürəm ki, yaxşı sənətkar, həm də evinin yaxşı xanımı olmalıdır. Yaxşı xanım, evdar gözəl xanım, mətbəxin heç kimə etibar eləməməlidir. Bu da iki. Üçüncü bir tərəfdən. Yaxşı xanım qonaqpərvər olur. Qonaqpərvərsiz. Amma mən şəxsən öz bağımda bütün yeməkləri öz əllərimlə bişirirəm. Nasbər xanım, əti şişə çəkə bilirsiniz? Bəli, bəli, bəli. Hətta özüm də doğru. Bu toyuqdur. Bu toyuqdur, o bu quzudur. Da, quzudur. Qəşəng. Amma yaxşı davranıyorlar. Kebab üçün ət belə sallanmamalı. Bəli. Göydə ulduz yenə girə, saymaq olur yenə girə, mən baxıram. Arif Məmlil də gətirəydik bura. Onlar üçün Arif gözləri... Arif Məmlil də əməliyyatdan çıxmışam. Ona görə. Qabırğanın yanına tikə qoymazlar. Amma mən əlaçsız keçirdirəm. Niyə? Qabırğa qabırğa ilə olmalıdır. Qabırğa ilə olmalıdır. Tikələr tikə ilə olmalıdır. Hətta tikənin arasına quyruq da qoyursan ki, o quyruq əridicə çox gözəl olur. Ətimiz burada artıq hazır var. Bax, bax, belə ət çəkməzdir. Bunu kim çəkib? Kim çəkib? Gələn dəfə verilişə gəlməsin. Belə kebab çəkməzdə.
Bana belə kebab toyuq. Və bu Azadın sonuncu bağ mövsümü idi. Azad, sən bir köpəli kebabçı deyilsən. Qah, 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 qah. Nə var işiniz? Hanım mangal. Rafael müəllim. Da. Mən bütöv quzunu salıram təndirə, bütöv. Yəni təndirdə kebab olur da. Sən köçürsən yayda bağa. Köçürəm, Rafael müəllim, heç kim olmur da. Uşaqlar, nə bilim, Türkiyə, Antalya, Maldiv adası, bilmirəm hara. Gedirəm o boyda həyətdə tək qalır. Nə o, tək olmaz. Onu görür, uzun darıxıram. Düzdür, yerdən sənət dostlarımı çağırıram, gəlirlər. Aşmaq, bağınız var da buralarda. Yoxsa varımdır, Noxanda varımdır. Sadəcə bir bağdır. Bir də ki, siz Allah. Allahın olsun, bu gün mənim ən gözəl günümdür. Narahat deyirsiniz. Yox, hey bax elə. Bu gün istədim ki, bir ATV-də bağ mövsümündə bir tarix yazılsın. Çünki Arif Babayev bizim qadan alım qonağıdır. Çox gözəl bu gün belə istirahət edirəm inan ki. Ləzzətə gözlərim oxşuyur, belə ruhum oxşuyur bu. Mənim Ağdamda evlərim, eşiklərim, böyük bağım, bağçam var idi. Bülbüllü bağçam vardı, nə qaldı? Darıxırsınız, mən bilirəm ki, oralar üçün darıxırsınız. Bəli, darıxıram, bərt darıxıram. İnsan yaşlandıqca torpağa daha bağlılaşır, daha istikən atır. Mən də qalxdıyam, gedirəm, qalxı orada bir güngülvari ev deymişik, dostlarım da kömək. Qalxda da var eviniz. Qalx var, bir yoldaşlar, zadlar. Qalx Ağdam əvəz eləyə bilirmi? Yox. 100 il eləyə bilməz. 100 il, amma qaq cəmatı yaxşı cəmatdır, insanların ünsiyyəti var. Gözümüz də yeriniz var, hava istəyirsiniz, gəlin, qəşən orada. Həmən dedin şöhütlü pula, şöhütlü pula çəkirəm. Haradan olub, deməli, Arif müəllimlə bir kanalda... Ya, estağfurullah, estağfurullah. Deməli, Rafay müəllim, bir kanalda çalışırdım. Arif Babayevin yubileyini qeyd eləyirdi, o velişi də mən aparırdım. Deməli, Arif Babayevdən velişi çəkdik, birbaşa efirdə yayımlandı, xoşuna gəldi, əla, super. Axırda çıxanda dedi ki, bütün komandanı yığdı, dedi ki, mamanız, yəni bu Ağdam zonasında, qərb zonasında mama bibiyə deyirlər. Gələrsiniz, mamanız sizə şüyütlü plov pişirəcək. İndi hər dəfə gönlədirəm, Arif mən, o şüyütlü plov nə oldu? Şüyütlü plov. Şöyütü buna bir şeytin bir şey yok. Elə mamamızı da, bibimizi də salamlayırıq. Allah ona da dəyməsin. Allah sizdən razı olsun. Çox sağ olun. Rafay, mən açıqlama vermişsiniz ki, mən Don Juan'ı oynadım və o mənə uğurlu oldu. Amma kişi bir dəfə sevə bilər, ikinci dəfə sevgi yoxdur. Yenə o fikirdəsizmi? Don Juan da, Don Juan da sevir. Həyatı sevmək başqadır. Mən gəl könül, gəl. Ruslar deyir Adnalyov. Məni yek sevgiyə inanıram. Sevmisinizmi? Bəli. Və indi də sevirsiniz. Bir dəfə. Bəli. Arif müəllim, siz neçə dəfə sevmişsiniz? Yox, mən elə bir dəfə. Mən şüyütlü pulavı sana verməzlərim. Yox, şüyütlü pulavı həmişə var. Amma mən doğrusunu deyirəm. Siz bir dəfə sevmişsiniz? Hə, mən həyata gəlmişəm ailə ilə. Əssalam, ömrümün axırına da bu olacaq. Gördünüz? Çünki mənə ikinci elə baxan ola bilməz. Razıyam. Göydəki kişidən. Yerdəki insanlardan, bir də ki, o qarıdan. Qarıdan. Sevmək yaxşı şeydir. Yaxşı şeydir bu kişi. Bəs mən də deyirəm, sevmək. Bax, bir xanımımız böyrümüzdə durub, gözəl bir xanımdır. Ona sual ver görə, sevmək nədərdir, demir axı. İndi o qız indi tutanır da sizdən. Səhərdən verilişə zoruna adaptasiya eləmişəm, o da qazanır. Bəh, bəh, bəh. O nədir belə? Bu, nə bu saxtır? Nasbərxan, darıxmadınız.
canınız heç vaxt tapdım ki. Arif müəllimlə, Rafael müəllimlə söhbət eləyirəm. Bu eşq məhəbbətdən danışırsınız. Əcəb eləyirsiniz. Eşq məhəbbət yaraşır sizə. Nəsbə xanım, sevgiyə inanırsınız? Zakir eləyim. Bir ürəklə. Sevmisiniz? Ürək. Əlbəttə sevmişəm. Sevirsinizmi? Əlbəttə. Sevgi bir dənə mi olur yoxsa bir neçə dənə mi olur? Rafael müəllim məsələn deyir ki, sevgi bircə dənədir. Sevginin dənəsi yoxdur. O hansı an gəlirsə, o nə vaxt gəlirsə, nə vaxt səni haqlayırsa, o gözəlliyi yaşamağa başlayırsa, o Allahın əlindədir. Nəsbər xanım, sevgi adamın ağlını başından alırmı? Yəni sözün əsl mənası məcnun eləyirmi? Sevgi daha nələr eləmir? Nələr eləmir sevgi? Sevgi adamı lal eləyir. Sevgi adamı kar eləyir, kör eləyir. Sevgi adamı şikəst eləyir, sevgi adamı xoşbəxt eləyə bilir. İnsan bəzən yaşad olanda deyir, "Eh, qocalmışam da." Amma o sevgi səni tapanda, o sənə elə bir simvol verir ki, sən özünü 18 yaşında oğlan hesab edirsən. Nasbəri xanım özünü baxal hazırda neçə yaşındakı kimi hiss eləyir? Mən 15 deyərdim. Yox, 15 idi. Rafael mən, bəs siz? 15, 15. Siz indi özünüzdən razısınız? Çox. Belə də qalır. Vallahi düşmüşəm, belə də qalacaq. Biz komandanın bütün üzvləri, yəni qonaqlarımız keçəcəyik bayaqki masamıza. Kebabı isə Azada həval eləyəcəyik. Əti şişə düzə bilməmiş, ümid eləyirəm ki, kebabı yandırmayacaq. Çünki Nasbəri xanımdan ifa olacaq bağ mövsümündə. Çünki bilirəm, hamınız həvəslə, istəklə, sevgi ilə Nasbəri xanımdan da ifa gözləyirsiniz. Davam eləyirik. Gözlerim yollarda kaldı, o senli günlerim diharda kaldı, o andlar, imanlar diharda kaldı, sen geldin yollarda çektim gözümü, sen gittin gözlerim yollarda. Deme bu məhəbbət, deme bu sevgi, ötəri hissimiş, ötəri həvəs, sən mənim təkliyim, aldın əlindən, təzədən təkliyə düşərim. Özün bu sevdaya sövdettin beni, sonra öz əlinlə özüm dağladım. Özün bu hicrana öyrəttin beni,
kitabı açtım, ağlardım. O senli günlerimdi, harda kaldı. O andılar, imanlar de harda kaldı. Sen geldin, yollardan çektim gözümü. Sen gittin, gözlerim yollarda kaldı. O senli günlerimdi, harda kaldı. O andılar, imanlar de harda kaldı. Sen geldin, yollardan çektim gözümü. Sen gittin, gözlerim yollarda kaldı. Sen geldin, yollardan çektim gözümü. Sen gittin, gözlerim yollarda kaldı. Sen gittin, gözlerim yollarda. Bravo! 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 Eşk olsun, eşk olsun. Çok özel, xüsusi yeri var bu mahnım benim için. Həqiqətən də Cabir Novruza da, Hikmət Mirməmətliyə də Allah rəhmət eləsin və Allah sizə də ömür versin. Səsiniz hər zaman belə ürəkdən, sevgi ilə və əsl sənətkar sayığı çıxsın. Mən çox xoş oldu ki bu ifanı elədiniz. Var olun. Çox gözəl, çox əlin. Nasbər xanım özü özəllərinlə bu şirniyyatı bizə daddırdı. Və Arif müəllim, çox təşəkkür edirəm ki, gəldiniz. Çox təşəkkür edirəm ki, səmimiyyətinizi, ürəyinizi bizim verilişdə açdınız. Bağ mövsümünün birinci buraxılışını, birinci verilişini yekunlaşdırırıq. İnşallah qismət olsa gələn həftə yenə dəyərli, özəl, xüsusi sənətkarlarla görüşünüzə gələcəyik. Məqsədimiz də odur ki, digərlərindən fərqlənək. Allah amanında, özünüzü qoruyun.